Bir dəfə yas məclisində idim. Molla xanım mikrofonu götürdü ki, bugünkü yasn mərhumə xanımın məclisinin sponsoru filankə Sacıdır. Elə çıxdı ki, filan hacı oturub başdan məclisin tədarükünü görüb. Atam ağlıma gəldi, hönkürünkü -hönkür ağladım. O vaxt Bakıda mağar qurulmasına icazə verilmirdi. Cuma axşamları olanda atam gedirdi, nəyə gücü çatır, yasda süfrənin altına qoyurdu, gəlirdi. Heç kim bilmirdi nə xanımı, nə uşağı utanırdı. İndi restoranda oturanda biri kənardan qışqırır, Bəhram müəllim, durarsınız, hər insandır. Bütün hamı bilir ki, hesab ödəyib, mədəni insan susmalıdır, yola verməlisən. Bu sözləri əməkdar artist Bəhram Bağırzadə Astar YouTube layihəsində deyib. Aktyor bildirib ki, yas məclisinə də sponsorluq edirlər. Bağırzadə qazanç yerini açıqlayıb. O, restoranı olmasa axdada suala belə cavab verib. Yeni filimlərə çəkilirəm ki, ailəmi dolandırım. Pul üçün yola verirəm. Reklamlardan qazanıram. Bir də ağlım var, şirkətlər dəvət edir. Onlar üçün layihə yazıram. Restoranım yoxdur. Sinif yoldaşımın məkanıdır reklam edirəm, pul qazanıram.